Bütün fəqərələrin arasında fəqər arası disk var. Sizdə L5S1'də L5S1 fəqərə arası diskdə 9 mm yırtıq var. Gəlin izah eləyək. Normal fəqər arası disk bu quruluşdadır. Yəni fibrosəlqə və nüvə yumuşaq. Qabarma birinci mərhələ yük düşüb. İkinci protruzya. Fibrosəlqə cırılanda yırtıq. Nüvə dağılanda artıq sekvestrasiya. Sizdə nüvə dağılmadığına görə və fibrosəlqə cırılıb yırtıq yarandığına görə həmin yırtıq da siniri sıxır, sürüşmə, sekvestrasiya yoxdursa, müalicəyə tabi ola bilər. Əlbəttə, 9 mm-ə əməliyyat deyilir, məsləhət görülür. Amma əməliyyatdan qaçmaq yolu da var. Yəni, sinirin yolunu açmaqla bu mərhələdən bura, buradan bura qayıtmaqla ağrılar kəsir. Elektroterapiya, masaj, dartma, müalicə və idmanla həll etmək mümkündür. Bəzən yanaşı gedən xəstəliklərə görə cəmi 2 prosedurla da bu patologiyanı həll etmək mümkündür. Birinci, bu üsulla müalicə olunmalısınız. Sonra isə əgər müalicəyə tabi olmayacaqsa, əməliyyata getmək məsləhət görüləcək.